Xüsusi karantin rejimində bir çox məhdudlaşdırmalar aradan qaldırıldıqdan sonra lombardların da iş fəaliyyəti bərpa olundu və artıq bir aydan çox fasilədir və maraqlıdır. İndi gəlin baxaq, öyrənək görək onlarda bu məkanlarda vəziyyət necədir və bir aylıq fasilədən sonra onların iş rejimində nə kimi dəyişikliklər olub? Bizim iş rejimində yəni müştərilərin bazarlığımızla güzəşt edirik. Yəni təbii ki bu gelişmələr çoxalır. Biz onlara pasivli vaxtlar veririk ki, yəni vaxt-vaxtında ödəməsələr də yəni adam var ki, gecikmə çoxdur, deyirik ki, yəni tutaq ki, ödəyin yarısını, yarısını da imkanınızsa da ödəyəsiz. Biz indiki vəziyyəti bilirik ki, yəni cəmaat o qədər də çox yerlər açılmayıb, açılan yerlərdə hələ maaş almayıb. Ona görə çox güzəştlər olunur müştərilərə. Müraciətlərin sayı necə, əvvəlki nisbətən artıb yoxsa azalıb? Azalıb. Təbii ki, azalıb. Nə qədər müddət evdə olduz, çalışmadınız? Biz evdə, bir ay evdə olduq, amma çərəz onlayn işləyirdik də biz. Müştərilərə çalışdırırıq ki, ödəniş eləsin, eləməyənlərə də güzəştlər olunurdu, ona görə də bir gelişmələr çoxalıb. Bala, hal-hazırda vəziyyət hamıda olduğu kimi, yəni Azərbaycanda biraz çətindir. Yəni çətin deyəndə ödənişlərimizdə məhdudiyyətlər var, cərimələr demək olar ki, nəzərə alınmır. Hal planda heç bir dəyişiklik yoxdur. Planda dəyişiklik ondan ibarət ki, bir dənə müştəriləri müəyyən qədər nəzərə alıb bu cərimələri silinir də belə üçün. Biz hazırda 28 may metrosu yaxınlığında olan ərazidəyik və görünən odur ki, bəzi lombardlar öz iş fəaliyyətini bərpa etsə də qapısı bağlı olanlar da var. Buna iki səbəb ola bilər. Ya məhdudlaşdırmanın aradan qaldırıldığından xəbərsizdirlər və yaxud da vətəndaş müraciətinin azlığını nəzərə alaraq qapını bağlayıb evdə oturmağa üstünlük verirlər. Müdiriyyət tərəfindən güzəştlərimiz var. Ödəniş edənlər də var və qızıl qoyub pul götürənlər də var. Bu evdə qaldığınız müddət ərzində sizə çalışmadığınız müddət ərzində nə qədər ziyan dəyir? Ziyan dəymədi çünki sağ olsun müdiriyyətimiz, biz öz maaşımızı hər birimiz aldıq. Cərimə hesablamırıq, necə ki banklarda biz də cərimə hesablamırıq. Məsələn, 2 aydır ödənmir, gələndə hələ faiz nə qədərdir o faizi də tuturuq onlardan. Artıq indi hesablayırsınız deyəsən. Hesablayıram, indi yazıram, hadisə hesablayırıq. Müştəri gələcək, yola salacaq. Belə qənaətə gəlmək olar ki, lombardların fəaliyyətində hələ bir müddət də durğunluq müşahidə olunacaq. Zeynəb Nadirova, Elgün Ümbətov, Baku TV.